Aziz ve değerli Elmir Əmlak Şirkətinin kanalının izleyiciləri. Bağ almaq istəyən, villa almaq istəyən, 4 fəsil yaşamaq üçün ev almaq istəyən müştərilərimiz. Biz hal-hazırda Mərdəkan, Buzovna yolu, Buzovna Mərdəkan yolu, Dusturay restoranının qarşısındayım. Gözəl bir yaşayış kompleksinin, şəhərciyin tam axırıncı evindəyim. Şəhərcimizdə deməli, şəhərcimizdə 7-8 yaşayış evi var, bağ evi var. Bu yaşayış bağ evlərindən yavaş da yavaş gedir arxa-arxa yıxılasan sən. Mən səni itirmək istəmirəm, ay gözəl insan. Davam eləyək. Bəli, gözəl bir ərazidə sizlərə 9 sotun içərisində inşa edilmiş 235 kvadratdan ibarət olan 5 otaqlı bir evimizin qeyri-adi üslubda, qeyri-adi modern üslubda inşa edilmiş, gözəlliyə malik olan, görüntüyə malik olan bir villanın təqdimatını edəcəm. Qiymətimiz neçədir? 540 min manat. Start qiymətdir, başlanğıc qiymətdir, 9 sotdur. Avtomatik olaraq darvaza, gözəl bir yaşıllıq zonası, dekorativ ağaclar, güllü çiçəkli ağaclardır. Xurma ağacı, palma ağacıdır. 2 dənə palmalardır. Ortada bir istirahət güşəsi var, onu sizlərə göstərəcəm. Birinci olaraq mən söhbətgahı, qonaq evin, qonaq otağın, yay-qış mətbəxini sizlərə təqdim edeyim. Kim necə istəyirsə. Döşəməsi sizi döşəmədir. Keçən kimi burada. Həyət üçün və bura üçün istifadə olunmaq üçün. Sanitar qovşağı, hamam tualeti var. Burada kombi aparatı var. Hansı ki bu kombi aparatı buranın, bura aiddir. Bunun üçündür. İsti döşəmədir onun görə. Evinki ayrıdır. O arxa hissədə yerləşir. Geniş, böyük bir yer. Mətbəx mebelləri hamısı yığılıb. Sadəcə bir dənə bura qalıb. İnşallah bunun da burada mərmər olacaq. Allah qoysa onu da gətirəcəklər. Sifariş verilib kəsilmək üçün. Onu qoyacaqlar. Qəşəng dolablar. Burada da kababxana. İndi isə gedək həyətə. Soyuqdur, qardaş, soyuqdur. Bu yaşıllıq zonasından əlavə olaraq sağ tərəfdə də yaşıllıq zonası var. Burada da dekorativ ağaclar əkilib. Gələcəyinə kim istəsə inşallah əlavə olaraq ağaclar əkmək olar. Bura bizim həyətdə ocaqlıqdır. Bura ocaqlıqdır. İndi yağış yağırdı, yəni qazı bağladım, yandırmadım. Burada qəşək bir alov yanır. Belə. Nəsə qoyub pişirmək üçün və yaxud da oturmaq üçün, istirahat eləmək üçün gözəl bir. Qeyri-adi bir hovuz göstərdim sizlərə. Evin mərkəzində rus pına oxşayan bir hovuz inşa olunub. Filtrlidir. Qarşısına daşlar yığılıb. Oradan da aşmadır. Yəni, necədir? Hovuz haqqında məlumat verim. Baxın, mən sizlərə hovuz haqqında tam olaraq məlumat verəcəm. Bu daşların altında məsafəsi olan aralı-aralı dəmirlər yığılıb. Hovuzumuz P hərfindədir. Filtrlidir. Hovuzumuz işləyən zaman su aşır oradan bura, bunun içərisinə bu hərfi kimi həm buradan, həm buradan, həm də oradan. Aşır bura. Buradan təzədən təmizlənir, filtr olunur, keçir hovuzun daxilinə. Geniş, böyük bir hovuzdur. Evin qarşısında inşa olunub. Çox gözəl bir təmirə malik olan evdir. Təzə çıxıb satışa. Hündür tavana malikdir. Bura isə evin qarşısında olan kiçik bir terasımız. Bura qonaq otağıdır. Qonaq otağı və arxasında mətbəx otağı. İndi isə biz buradan keçirik evimizin daxilinə. Evimizin qarşısında bundan əlavə olaraq burada belə bir guşə yaradılıb. İstirahət guşəsi kimi. Burada gözəl bir dekor verilib. Qeyri-adi bir şeydir. Mən bunu bilmirəm. Başa düşə bilmirəm. İnşallah yəqin ki, ev sahibi bunu düşünüb eləyib. Amma gələcəyinə kim istəsə, bunun üstünü də bağlaya bilər, nazik bir görüntüsüz bir şeylə, yüngül bir konstruksiyayla. Burada da oturmaq üçün istifadə edə bilər həyətdən. Keçək evimizin daxilində. 235 kvadratdan ibarət olan, yaşayış sahəsi olan evimizin daxilinə keçdik. Keçən kimi dəhliz. Dəhlizimizin sol tərəfində birinci yataq otağı yerləşir. Hansı ki, ön hissəyə baxır, həyətə. Bu yataq otağının burada boşluğu var. İnşallah bura dolab yığılar. Özəl bir qardrob otağı, qardrob dolabı olar. Bura
Sanuzeli'de. Bu yatak otağının özünün sanuzeli var. Bütün aksesuarlar yığılıb. Hamısı, bütün xətlər hamısı divar içi gedir. Divarın içərisindən gedir. Divar içindən istifadə olunaraq təmir olunub. İkinci yataq otağı. Ümumi olarak mərkəzdə yerləşən, qaldorda, dəhlizdə yerləşən sanuzel ev bitöv olarak isti döşəməklə təmir olunub. Üçüncü yataq otağı, bu yataq otağın da daxilində sanuzeli var. Evin daxilində 3 sanuzel, hamam tuvalet, hamam tuvalet otağı yerləşir. 2 hamam tuvalet otağı yataq otağında, 1 hamam tuvalet otağı sanuzel ümumi dəhlizdə evin daxilində yerləşir. Biri də həyətdə, 4 adet. Həyətdə də var sanitar qovşağı. Baxın, burada yataq otağıdır. Bu da ön tərəfə baxır, hovuza. Evin daxilində yerləşən 2 yataq otağı, ikisi də evin ön hissəsinə baxır. Biri də qonaq otağıdır, ön hissəyə baxan. 235 kvadrat yaşayış sahəsidir, 5 otaqlı. Mətbəx qonaq otağından bir yerdə. Burada bizim geniş, böyük bir mətbəx otağımızdır. Mətbəx otağı qonaq otağından bir yerdə. Qonaq otağımız birbaşa hovuza, ön hissəyə, həyətə, yaşıllıq zonasına baxır. Dəyərli, əziz izləyicilərimiz, biz sizlərə bu evində təqdimatını etdik, bitirdik. Bu sondur. Sağ olun, çox sağ olun. Minnətdaram sizə, bizi izlədiyiniz üçün. Bizləməyə davam edin, abunə olmağı, paylaşmağı və bəyənməyi unutmayın.